Ermənistan baş naziri Nikol Paşinyanın Qazağın geri qaytarılan 4 kəndinin qonşuluğunda olan erməni kənd başçıları ilə görüşü haqqında yeni iddia yayılıb. Bir neçə gün əvvəl İrəvanda Nazirlər Kabinetində baş tutan görüşlə bağlı politoloq Alen Gevondyan iddia səsləndirib. Onun sözlərinə görə Paşinyan kəndlərin qaytarılmasına etiraz etməməyi əmr edib. Buna cavab olaraq sabah türklər başqa torpaq istəyəcəklər. Verəcəyik, deyə soruşublar. Paşinyan isə əsəbləşib və bildirib ki, bəli, kəndləri, anklavları, Əliyev nəyi istəsə verəcəm. Qeyd edək ki, bu iddianın nə qədər real olduğu bəlli olmasa da, Qazağın 7, Naxçıvanın bir kəndinin işğal edildiyini Ermənistanda həm Nikol Paşinyan hökuməti, həm də ondan əvvəlkilər etiraf ediblər. Bu kəndlərimizin 1990-92-ci illərdə işğal edildiyini isə Ermənistanın 3-cü prezidenti Serj Sarkisyan da təsdiqləyib. Buna baxmayaraq, ilk mərhələdə anklav olmayan 4 kəndin qaytarılmasına qarşı siyasi-ictimai şou təşkil etməkdən və bunu hakimiyyətə qarşı təzyiq vasitəsinə çevirməkdən çəkinmirlər.